Salam, hər vaxtınız xeyir olsun. Kanal Uşin efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün Bakı şəhəri Qaradağ rayonu 7 nömrəli uşaq inkişaf mərkəzində yeraltı qaz sızması nəticəsində partlayış baş verir. Partlayış zamanı mərkəzdə 37 uşaq olub. Xoşbəxtlikdən onlara heç nə olmayıb. Bakı şəhəri Qaradağ rayonu 7 nömrəli uşaq inkişaf mərkəzində baş vermiş partlayışla bağlı Bakı şəhər üzrə təhsil idarəsi açıqlama verib. Məlumatda qeyd olunur ki, 16 dekabr 2019-cu il tarixində saat 10-15 radələrində Qaradağ Uşaq İnkişaf Mərkəzində partlayış baş verib. Mərkəzin binasında qaz xətti olmadığına və qazdan istifadə edilmədiyinə görə ilkin olaraq hadisənin yeraltı qaz sızması səbəbindən baş verdiyi ehtimal edilir. Hadisə nəticəsində mərkəzin direktor müavini Nərgiz Ələmova xəsarət alıb və təcili tibbi yardım vasitəsilə xəstəxanaya aparılıb. Ambulator müayinə və ilkin tibbi yardım göstərildikdən sonra Ələmova evə buraxılıb, şagirdlərdən xəsarət alan olmayıb. Hadisə ilə əlaqədar Mərkəz rəhbərliyi tərəfindən dərhal Fövqəladə Hallar Nazirliyi, Qaradağ rayon, İcra Hakimiyyəti, Bakı şəhəri üzrə təhsil idarəsi və digər aidiyyəti qurumlar məlumatlandırılıb. Müsavat partiyası parlament seçkilərində iştirak üçün 78 seçki dairəsi üzrə 81 namizədini irəli sürüb. Namizədlər arasında İsa Qəmbər də var. Müsavat Partiyası 9 fevral 2020-ci il tarixindən keçiriləcək növbədən kənar parlament seçkilərində iştirak edəcək namizədlərin adını açıqlayıb. Müsavat Başqanı Arif Hacılı partiyanın 78 dairə üzrə 81 namizədinin olduğunu söyləyib. Partiya Başqanı Arif Hacılı 15 saylı Yasaman 1-ci seçki dairəsindən sabiq başqanı, Milli Strateji Düşüncələr Mərkəzinin rəhbəri İsa Qəmbər isə 19 saylı Nərmanov 1-ci seçki dairəsinin namizədliklərini irəli sürdüklərini bildiriblər. Həmçinin sabiq deputat Arzu Səməd Bəli 8 saylı Binəqədi 1-ci seçki dairəsindən, başqan müavini Nemət Kərimli 9 saylı Binəqədi 2-ci seçki dairəsindən, partiyanın icra partiyası rəhbəri Gülağa Aslanlı 10 saylı Binəqədi 3-cü seçki dairəsindən, digər başqan müavini Səhavət Sultanlı isə 11 saylı Qaradağ seçki dairəsindən namizədliklərini verəcəklərini deyib. Bu seçkilərdə bir təşkilat olaraq bütün strukturu ilə, bütün resursları ilə iştirak etmək niyyətindədir. Bizim əsas məqsədimiz ölkədə Azərbaycan hakimiyyətinin avtoritar idarəçilik sistemini daha da möhkəmləndirmək, bu istiqamətdə uzun illər apardığı fəaliyyəti başa çatdırmaq üçün gördüyü işlərin qarşısını almaq, buna müqavimət göstərmək və cəmiyyətin müqavimətini təşkil etməkdir. Müsavat Partiyası bütün Azərbaycan ərazisində bu məsələlərlə bağlı öz resurslarını hərəkətə gətirməyə çalışıb. Bizim ölkə ərazisində təxminən 70-ədək rayonda yerli strukturlarımız var, rayon təşkilatlarımız var ki, fəaliyyət göstərirlər, onlar seçki dairələrində proseslərə təsir etmək imkanlarına malikdirlər. Biz seçkilərlə bağlı, seçkilərdə iştirakla əlaqədar qərar qəbul etməzdən əvvəl bir sıra siyasi partiyalarla müzakirələr apardıq və bu müzakirələrin əsas bizim tərəfimizdən olan ideyası, konsepsiyası bundan ibarət idi ki, ölkədə bütün siyasi qüvvələrin, İctimai təşkilatların, gənclərin, gənclər təşkilatlarının, ayrı-ayrı nüfuzlu ziyalıların vahid bir mövqeyi olsun, ya hamı seçkilərdə iştirak etsin, ya da hamı seçkiləri boykot etsin. Ancaq elə müzakirələrin ilkin mərhələsindən məlum oldu ki, bu mümkün olmayacaq. Ona görə biz nəticə itibarilə indiki situasiyanı götür-qoy edərək qərara gəldik ki, indiki zamanda, indiki siyasi şəraitdə hakimiyyətin ölkədə avtoritar rejimi möhkəmləndirmək istiqamətində apardığı siyasətə müqavimət göstərmək üçün daha səmərəli yol seçkilərdə iştirak etməkdir. Buna görə də seçkilərdə iştirak barədə qərar qəbul etdik. Müsavatdan fərqli olaraq Azərbaycan Xalq Partiyasının sədri, sabiq deputat Pənah Hüseyin 2020-ci il fevralın 9-una təyin edilən növbədən kənar parlament seçkilərinə qatılmayacaq. Xalq Partiyasının Mərkəzi Şurası növbədən kənar seçkilərdə namizəd olmaq istəyən üzvlərin fərdi qaydada seçkiyə qatılmasının məqsədə uyğun hesab edir. Azərbaycan Xalq Partiyasının sədri sabiq deputat Pənah Hüseyin 2020-ci il fevralın 9-una təyin edilən növbədən kənar parlament seçkilərinə qatılmayacaq, bu barədə o özü məlumat verib.
Bununla belə Xalq Partiyasının Mərkəzi Şurasının qərarında növbədən kənar seçkilərdə namizəd olmaq istəyən üzvlərin fərdi qaydada seçkiyə qatılması məqsədə uyğun hesab edilib. Klassik Xalq Cəbhəsi Partiyası da seçkilərdə iştirak etməyəcək bu barədə qərar partiyanın Ali Məclisinin 15 fevral toplantısına verilib. Ancaq KHÇP üzvü Zəlimxan Məmmədli 33 sayılı Xətai 1-ci seçki dairəsində namizədliyinin təsdiqlənməsi üçün imza toplama kampaniyasını bitirmək üzrədir. Bu barədə Zəlimxan Məmmədli Meydan TV-yə açıqlama verib. KHÇP sədrinin müavini Xəzər Teyyubov Zəlimxan Məmmədlinin partiyanın qərarının əksinə olaraq seçkilərə qatılmasını o müstəqil adamdır, özü bilər deyə cavablandırıb. Parlament hakim Yeni Azərbaycan Partiyasının təşəbbüsü ilə buraxılıb növbədən kənar seçkilər fevralın 9-una təyin edilib. Sosial şəbəkələrdə Hacıbalı Abutalıbovun maraqlı görüntüləri yayılıb. Görüntülərdə o bir neçə ərəblə söhbət edir. Daha ətraflı sujetdə. Sosial şəbəkələrdə baş nazirin sabiq müavini Hacıbalı Abutalıbovun maraqlı videosu yayılıb. Hacıbalı Abutalıbov videoda bir neçə ərəblə söhbət edir və bildirir ki, şeytanı doğru yola gətirmək lazımdır. O deyib ki, gəlin şeytanı qovmayaq. Şeytanı qovanda gedib başqasının mələyinin yerində oturur. Gəlin şeytanı mələyə çevirək və şeytanların sayını azaldaq. Mən deyirəm ki, gəlin şeytanı qovmayaq. Şeytanı qovanda gedib başqasının mələyinin yerində oturar. Gəlin şeytanı mələyə çevirək. Və şeytanların sayını azaldar. İldə 5 milyon adam Kəbəyə gedir. 5 milyon adam başa atır ki, şeytan qovuram. Mən onlara deyirəm ki, 5 milyon adam gedir Kəbəyə. 5 dənə şeytanı mələyə çevirir. Bəsdir. Bundan sonra şeytan qutarar. Yavaş yavaş olmayacak. İnşallah. Emin olun ki en azı bir tane şeytanın meleği özüme Azərbaycan dünyanın ən güclü ölkələrinin reytingində 45-ci yerdə qərarlaşıb. Siyahı, ümumdaxil məhsul, əhalinin sayı, sosial rifah səviyyəsi parametrləri əsasında tərtib olunub. İlk üçlüyü ABŞ, Rusiya və Çin tutub. Azərbaycan dünyanın ən güclü ölkələrinin reytingində 45-ci yerdə qərarlaşıb. Məlumata görə, bununla da ölkəmiz Portuqaliya, Kolumbiya, Tayland, Argentina, Çexiya, Xorvatiya və digər başqa ölkələri qabaqlayıb. US News jurnalında dərc olunan reyting siyasında ümumilikdə 80 ölkə yer alıb. Ən güclü ölkələrin üçlüyünə ABŞ, Rusiya və Çin daxildir. Həmçinin siyahıda Litva, Slovakiya, Sloveniya, Latviya, Estoniya ölkələri var. Siyahı ümumi daxili məhsul, əhalinin sayı, sosial rifah səviyyəsi parametrlər əsasında tərtib olunub. Beynəlxalq Əfv Təşkilatı İranda benzinin bahalaşmasından sonra baş qaldıran etiraz aksiyalarında 12 uşaq olmaqla ən azı 304 nəfərin öldürüldüyü barədə məlumat yayıb.
İranda benzinin bahalaşmasından sonra baş qaldıran etiraz aksiyalarında 12-si uşaq olmaqla ən azı 304 nəfər ölüb. Bu barədə məlumatı Beynəlxalq Əf Təşkilatı yayıb. Yaxın Şərq və Şimali Afrika Araşdırma və Müdafiə Komitəsinin direktoru Filip Lüter verdiyi yazılı açıqlamada İran rejiminin ölkə miqyasında təşkil edilən aksiyalarda yüzlərlə insanı qətlə yetirdiyini, ört basır etmək üçün hadisə şahidlərinin ifadə verməsinin qarşısını almaq məqsədi ilə qorxu salmaq üçün təzyiq göstərməyə başladığını bildirib. Bu, mərhəmətsiz təzyiq kampaniyasına davam etmək yerinə İran hökumətinin həbs etdiyi şəxslər dərhal və get şərsiz sərbəst buraxılmalıdır, deyə açıqlamada bildirilir. Açıqlamada həmçinin bildirilib ki, İran təhlükəsizlik qüvvələri risk daşımayan silahsız etirazçılara atəş açıb, ölümlərin çoxu baş, boyun və digər həyatı əhəmiyyətə sahib orqanlara açılan atəş nəticəsində olub. Həbs edilənlər arasında 15 yaşdan kiçik yeniyetmələr belə var və onlara işgəncələr verilib. Qeyd edək ki, İran təşkilatın iddialarını təqzib edir, etirazlarda ölənlər və həbs edilənlər barədə məlumatları gizlətmək istəyir. İstanbulun yeni erməni patriarxı ABŞ senatının soyqırım haqda qətnaməsini pisləyib. O, erməni məsələsindən istifadə edərək Türkiyəyə baskı göstərmək cəhdlərini əxlaq qaydalarına zid adlandırıb və deyib ki, erməni xalqı artıq 100 il əvvəl baş verənləri unudub. Erməni kilsəsinin İstanbul yeparxiyasının yeni seçilmiş patriarxı yepiskop Sank Maşalyan ABŞ senatının dekabrın 12-sində qəbul etdiyi Osmanlı imperiyasında erməni soyqırımının tanınması haqda qətnaməsini etiraz edib. Maşalyan Sabah Nəşrinə müsahibəsində deyib ki, 100 il əvvəl ermənilərin çəkdiyi iztirablar Türkiyəyə iqtisadi və siyasi təzyiq alətinə çevrilib. Problem haqda müxtəlif ölkələrin parlamentlərinin deyil, bu torpaqlarda yaşayan insanların danışmasını istəyirik. Ermənistanın Türkiyə ilə münasibətlərinin yaxşılaşmasını istəyirik, amma bunun yerinə okeanın obri tərəfindəki üçüncü ölkələr bizim problemlərimiz haqda danışır. Patriarx erməni məsələsindən istifadə edərək Türkiyəyə baskı göstərmək cəhdlərini əxlaq qaydalarına zidd adlandırıb. O, 1915-ci il hadisələrinə qiymət verəcək birgə tarixçilər komissiyası yaradılmasının tərəfdarıdır. Erməni cəması Türkiyənin həyatına inteqrasiya edib. Bizim ortaq taleyimiz var. Biz 100 il əvvəl baş verənləri unutmuşuq, bu ölkədə yaşamağa qərar vermişik. Bu, bizi diasporadan və Ermənistandan ayıran məqamdır. Biz 1915-ci il travmasını yaşamışıq və hansısa üsulla onu sağaltmışıq, bu ölkədə qalmışıq, deyə Maşalyan deyib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə. Hələlik.